Mən Kazım Gülağa Məmmədoğlu, Astara rayonunun Turadi kənd sakini. Mənim müraciətim cənab prezidentə, baş prokurora, Daxili İşlər Nazirliyinə, Dövlət Təhlükəsizlik Xidmətinin sədrinə, hərbi prokurorluğadır. Mən oğlum Kazımlı Layiqət Gülağa oğlu 2016-cı il aprel döyüşlərinin fəal iştirakçılarından biri. 44 günlük vətən müharibəsinin iştirakçısı, 1 günlük antiterror əməliyyatının iştirakçısıdır. O, bu eyni zamanda Ali Hərbi İdarəetmə Akademiyasının birinci kursunda oxuyurdu. Çoxlu medallarla təltif olunub. Veterandır, müharibə veteranıdır. Məli, oğlum... Başlayın bir dəqiqə, oğlunuz hərbiçidir, nədir, yəni vəzifəsi nə olub onun? Bu haqda deyil, neçə ildə qulluq eləyir? Oğlum hərbiçidir, mayor rütbəli zabitdir. 18 il öz vətəninə, doğma vətəninə, xalqına xidmət edir. Necə deyirlər, belə yaxşı əlal, onlarca medallarla təltif olunur, qüsursuz xidmətə görə. İkinci, üçüncü dərəcəli, demək ki, ikinci, üçüncü dərəcəli qüsursuz xidmətə görə, işte, deməli, medallarla, Qub adlının, Xucavəndin azadlığı uğrunda medallarla təltif olunub, bir çox fəxri fərmanlarla təltif olunub. Oğlum 2 may 2024-cü il oxuduğu hərbi akademiyadan çıxıb evə gedərkən Bakı şəhər Baş Polis İdarəsinin əməkdaşları onu tutub zorakılıqla heç bir səbəb göstərmədən şəhər Baş Polis İdarəsinə aparıblar. Və Baş Polis İdarəsində isə onun üzərinə hücum edərək əlində iki kibrit qutu götürən polis oğluma onu verməyə, onu götürməyə məcbur edib. Oğlum isə ona rədd cavab verib. Onlar zorakılıqla həmin narkotik maddəni oğlumun cibinə, mayor rütbəli zabitin cibinə qoyaraq onu şərləyib. Xətai məhkəməsinin hökmü ilə ona 4 ay həbs verilib. Və hal-hazırda da Kürdəxanı həbsxanasında yatır. Oğluma qarşı demək olar ki, haqsızlıq olunur. Mənim oğlumun bunların heç birindən xəbəri yoxdur. Eyni zamanda oğlumun kirayədə yaşadığı evə də hərbi sürsat apar atırlar onun başının altında. Onun şəxsi maşınına əvvəl onu tutanda baxıblar, heç nə yoxdur. Maşında bir-birinə deyirlər, polislər heç nə yoxdur. Gecə yarı maşınına gedəndə onun maşınından elektron tərəzi, patron, metapetamin və bir çox başqa şeylər çıxarırlar. Deyirlər ki, bunlar hamısı sənindir və oğlumun adına bunları protokollaşdırırlar, zorakılıq tətbiq edirlər, oğluma qarşı zorakılıq tətbiq olunur. Onu döyürlər, ona işgəncə verirlər, onu təhqir və təhdid edirlər. Hətta həyat yollaşını təhqir eləməklə, həyat yollaşını gəlib basar, indi gedib gətirib basar, o bir otağa cürbəcür eybəcər sözlər, biədət sözlərlə onu təhqir edirlər. Hərbiçiyə qarşı tamamilə demək olar ki, ağla sığılmaz işgəncələr, təhqirlər və təhdidlər söylənilir. Hətta oğlumun pazarlarını soyundurub, onu butulka ilə, dubinka ilə və başqa yollarla zorlamağı da şey ediblər, ona deyiblər. Sonra oğlumu qaldırıblar 3-cü mərtəbədə pəncərənin qabağına, deyiblər, əgər protokolları imzalamasın, səni bu pəncərədən buraxar yerə. Deyərik ki, qaçdı, özünü atdı, pəncərədən getdi, öldü. Mən bu haqsızlığa dözə bilmirəm. Dəfələrlə Ali Başkomandana, Müdafiə Nazirliyinə onlarca dəfə telegram, baş prokurorluğa, eyni zamanda hərbi prokurorluğa, Daxili İşlər Nazirliyinə, Dövlət Təhlükəsizlik Xidmətinə yüzlərcə müraciətim, telegramlarım göndərilib. Mənə heç bir cavab yoxdur, cavab vermirlər, buna baxan yoxdur. Sadəcə mənim müraciətlərimin hamısını göndərirlər Bakı şəhər baş polis idarəsinə. Onlar da öz polislərinin törətdiyi o eybəcər əməlləri gizlədirlər. Vətənə belə lazım olan gənc bir zabiti şərləyərək həbsə basırlar və onu oradan buraxmırlar. Ona heç bir sübut yoxdur. Zorakılıqla ona bu sənədləri imzalatırıblar. Oğlumun bunların heç birindən xəbəri yoxdur. Niyə belə bir zabit orada hərbidə gedib həbsə çürüməliyiz? Vətənə belə zabitlərimiz lazım deyil. Niyə? Xahiş edirəm, cənab Ali Başkomandan. Bu iş üçün, bu işə düzgün yanaşsınlar. Bu işin sivarişçisi dəqiqdir, bütün gedişat, işin gedişatından. Müdafiə Nazirliyindən bu iş qaynaqlanıb.
bu işin icraçısı isə Bakı şəhər baş polis idarəsinin əməkdaşlarıdır. Xahiş edirəm, bu işi kökündən araşdırın. Hərbiçini mülki polis aparıb, həbs edib, tutub aparıb. Bəs hərbi prokurorluq, hərbi polis kimə baxır, kimin işinə baxırlar bunlar? Sizdən xahiş edirəm, cənab Ali Başkomandan. Elə bir hərbiçinin həbsdə çürüməsinə imkan verməyin. Bu vətənimizdə, xalqımızda çox lazımdır bunlar. Bunu şərdiyib aparıb həbsə atıblar. Kiminsə xoşuna gəlmir Müdafiə Nazirliyində. Kiminsə dediyinə bəlkə də onların cinayət əməllərinin üstünü bəlkə ümumiyyətlə cinayət əməllərinə bəlkə sirlərini bilirsə bəlkə də bunu aparıb həbs eləyiblər.